bu dünyanı keh bilmişem bir zaman. Yerli dibli dəhşətmiş, sən demə. Çünki qardaş, hələ özüm dərk etmirəm bu fənada mən kiməm. Necə deyim verməyəcəm ömrü bağda, mən kiməm. Hökmdarlar yerə dəydi qəzəbindən fələyin, sərkərdələr düz çöklər bu dünyada, mən kiməm. Fironun yay oxlarından göy sinəsi titrədi, bir Allahı nişan aldı, oxun səsi titrədi. İskəndərin buynuzundan yer kürəsi titrədi, axır onlar külə döndü bu uqbada, mən kiməm. Namərdlərin, nakəslərin gözlərinə bıçağam, vicdansızdan, insafsızdan, inamsızdan qaçağam, talih vursa, bəxt gətirsə, deməsinlər qoçağam, iş düzələr bir ilahi yetsə dada.